till way we jump, never asking why. We kiss and fell, I'm telling your spell, alive. No one calls any night. Don't you ever say I just walked away. I will always want you. I can live a lie, running for my life. I will always want you. You to let me, I guess I should let you win. Hoş gelmişsin. Çok sağ olun. Keyfin necədir? Çok yaxşıdır. Heyecanlısan? Biraz. Biraz. Hardan gelmişsin? Adın, soyadın, familyan? Mənim adım Nurulayeva Zəminədir. Mənim 13 yaşım var. Mən Bakılı balasıyam. Bakılı balası. Qan qrupun nədir? Yox, lazımsın almaq, yetəcək. Sən gördün ki, birinci mən döndüm, çevrildim sənə qarşı. Və ilk notdan hiss elədim ki, səsin yerindədir və mahnının axırında o notu düzgün saxladın. Səsin əsmədi, deton olmadı, ritimdən çıxmaq olmadı. Bir sözlə möhtəşəmsən və demək ehtiyac yoxdur, yəqin başa düşürsən ki, səni öz komandamda görmək istəyirəm. Sən finala qədər, gələcəyə qədər, yəni ki, layiqli bir ifaçısan. Çalışacağım, çox çalışacağım ki, səni ən irəlilərə qədər gətirim. Zəminə, kimi dinləyirsən? Nələr var, məsəl üçün, sənin beynində? 5 yaşımdan oxuyuram opera, estrada oxuyuram 1 il. Mən başa düşdüm ki, çox şaxəlisən. Mən də sənin kimi iştirakçı axtarım. Gəl mənə, işimizi bitirək, qutaraq, bu uşaqlar da yola salaq. Zəminə, mən təxmin edirəm ki, sənin beynində müəyyən ad var, müəyyən bir obraz var, müəyyən bir yaraşıqlı oğlan düşünmüsən, yaxşı klipləri var, Avrovision'da falan oxuyub. Murad, biz belə dedik deyicə, Murad, iştirakçıları biz bəlkə də o şuur altı biz yönləndiririk. Mən demək istəyirəm ki, Zəminə, həftələrdir biz bunu bu layihədə görürük. Və sən düşün günə ki, artıq aramızda kimisə komandasında yaxşı səslər çoxalıb. Bundan öncə də. Sən ifa edər ki, mən səni çox diqqətlə dinlədim. Niyə çoxalıb? Onu da dedim, sual verdi. Ağzı açıb qulaq asıdım. Yox, mənim sualım yoxdur. Niyə mənim komandamda güclü ifaçılar var? Niyə mənə gəlirlər? Hamımızın komandasında o iştirakçılar var. Təbii ki, hamı da var. O güclü iştirakçılar var. Sadəcə olaraq. Amma bunlar da... Özdə qız iştirakçılar. Hətta Çingiz də mən seçim. Zülfə xanım, siz də dələtin sansınız. Qərar sənindir. Hər bir qərarda biz səni dəstəkləyirik. Hər bir qərarda sən bizim səs uşaqların bir yetirməsi sayılırsan. Yəni biz məsləhətləri, hətta Zəminə artıq özü məsləhət görə bilər ki. Təzdiq etmək istəmirik, düşün və qərarını söylə. Artıq böyüdür. Mən sizi hamımızı çox sevirəm. Biz də səni çox sevirəm. Amma... Mən amma. Sən və mən, Zülfiyə amma. Gözəl, gözəl. Çox xoşuma gəldi. Əla təqdimat idi. Çox sağ ol, çox sağ ol. Zəminəyə bir sizəncə baxdım. Əziz dostlar, indi mən o kadrı operatorumuza göstərəcəm, necə baxdım. Yəni, Zəminə mən necə gördüm. Məndə bir nit var, labrador. Onlar ən yazıq itlərdir. Yəni, baxışları belə, elə bir ki, ailəsini elə bir ki, haradasa itirib, hansısa bir yanğında filan. Belə baxdım, bazı zəmanə.
Bu baxışlara rağmen. Bu baxışların kömək eləmədi. Bu baxışlara rağmen. Zəminə gəlmədi. Zəminə, sənə təşəkkürümü bildirirəm ki, məhz mənim komandama gəldin. Çox sağ ol, əzizim, Kivi. Sən bunların bu boyda təkidlərdən sonra, baxışlarından sonra, baxışlardan sonra, o boyda tarixdən sonra hər şeydən sonra. Mən demədim ki, bu Miley Cyrus'un manisidir. Niyə mənə bizərmə şahatırsınız? Təşəkkür edirəm sənə, əzizim. Sənə uğurlar, səni yola salım. Alqışlarınızla uğurlar. Qaptınız, əzizim. Zülfər xanım, bax, biz döndük qaldıq. Mən birinci dəfə deyə, gecikdim. O Çingiz, biz görmədik axı, zəminə gördü. Əyləşin, istəyirəm, Çingiz, laborator baxışlarından bizə baxdı bir dənə. Bir dənə, bir dənə Selimdən ya. Nə olar, xahiş edirəm. Mən getməzdim. Mən bu baxışlara getməzdim. Mən nə ki getməzdim, mən ümumiyyətlə. O, ən axırıncı yolu idi, da Murad? Qorxulu bağlamış. O, elə biləcəm, ən axırıncı yolu idi. Çingiz bir də bunu eləmə, dost məsləhəti. Nə baxırsan, yetim. Qabağında ölüm bitim. Muradın hündüşqaları əralda yəlsə kim baxır da, nə biləm? Yox, mənim hündüşqalarım baxmır. Kör eləmizə, hamısını. Mən baxan kimi kəsirəm onları. Hündüşqa Azərbaycan dilində hindi. Hind toyuğu deyirlər. Hind toyuğu. Hindi deyirlər, amma hindiski toyuq da, elə bir ki. Hindu da deyirlər, hind quşu deyirlər, hind toyuğu da deyirlər. Gözləyirik də inşallah. Bir də burada həyətində. Afanasini kəsə bilərəm. Afanasi, sən adı deyəndən sonra mən hiç istəmirəm onu kəsəsən. Zama deyilən zəminə, öz şəklinlə danışmaq necə bir hissdir, Zama? Mən böyük məmnuniyyətlə saxladım əlimdə bu plakatı və ürəkdən qucaqlamaq istəyirəm səni. Bilmirdim, kimə gedim, Çingiz Mustafayevanın yanına, yoxsa Zülfiyyə Xanbabayevanın. Amma niyəsə, ürək dedik ki, Zülfiyyə Xanbabayeva. Çox həyəcanlamışam. Çox həyəcanlamışam. Sözlə deyə olmaz. Demək olmaz, sözlə demək olmaz. Layihənin axırına qədər artıq zəminə 100% qəşəng danışacaq Azərbaycan dilində. Çünki burada başqa variant qalmayacaq. Görsən, nə gözəl bir dəstək komandası var. Zalda biri, burada biri. Odur ki, əsil ulduzsan. Ulduzdan nəyin əskiydi ki? Uğurlar arzulayıram sizə. Buyurun, yolunuz açıq olsun. Görüşəcəyik hələ sizinlə. Sağ olun. Sağ olun.